Azərbaycana rəhbərlik edən Əliyev ailəsi hazırda Ermənistan ərazisində yerləşən kənddən gəlib. 20 ildən çox Azərbaycanı idarə edən Heydər Əliyevin ailəsi 1980-ci illərin əvvəllərində yerli fermer təsərrüfatında işləyən 70 Azərbaycanlı ailənin olduğunu, daha sonra Comartlı adlanan bu kənddə ən az 1921-ci ilə qədər yaşayıb. 1969-1982-ci illərdə Azərbaycan Kommunist Partiyasının birinci katibi və 1993-2003-cü illər arasında müstəqil Azərbaycan prezidenti olan Heydər Əliyev 1921-ci ildə Comartlı rayonunda doğulub. Birinci vitse-prezident Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev fondunu nəşr etdirdiyi rəsmi bioqrafiyaya görə keçmiş prezident Heydər Əliyev 10 may 1923-cü ildə Naxçıvanda doğulub və onun ailəsi Sovet orduları Qafqazı işğal etdikdən qısa müddət sonra Comartlıdan Naxçıvana köçüb. Böyük Sovet ensiklopediyası da bu məlumatı təsdiqləyir. Lakin bir çox insan Heydər Əliyevin məhz Comartlıda doğulduğunu iddia edir. Uzun müddətdir Qafqaz üzrə ekspert olan Tom Deboal 2003-cü ildə Heydər Əliyevin ölümü münasibəti ilə yazdığı yazıda deyir: Uzun müddətdir yayılan şairlərə görə Əliyev əslində qeyd olunandan 2 il əvvəl dünyaya gəlib. Lakin böyük bir Azərbaycanlı siyasətçinin doğum yeri kimi erməni kəndinin qeyd olunmamasına qərar verilib. Əhalisinin sayca az olmasına baxmayaraq, 1970-ci illərdə Comartlı kəndini Bakı ilə birləşdirən avtobuslar müntəzəm xidmət göstərib. Bu avtobus xətti o zamanlar yüksək vəzifəli Sovet məmuru olan Heydər Əliyevin göstərişi ilə istifadəyə verilmişdir. Comartlı kəndi 1995-ci ildə yaxınlıqdakı Ermənistan monastırının adını götürərək Tanahat adlandırıldı və onun Azərbaycanla bağlı keçmişi Ermənistanın tarixindən silindi.